Salamu alaykum dəyərli izləyicilər, hər vaxtınız xeyirli olsun. Bu gün sizə Masazır qəsəbəsində çox gözəl, əşyalı, alayola yaxın, paket sənəd olan, baxın belə bir villa üslubunda inşalı növbə həyət evini sizə təqdim edirəm. Dəyərli izləyicilər, ev 2 mərtəbə, plus mərtəbə hündürlüyünü böyük bir zəmsi var. Hər mərtəbəsi monolit betondur. Videonun əvvəlində qeyd etdim ki, yəni ipotekası hazır olan şəxslər üçün gözəl bir təklifdir. Paket sənəddir. Evdə yaşayışa yaşay, aid hər bir Yəni incəliyinə kimi düşünülüb, hazır vəziyyətdə köç yaşa vəziyyətində evdir. Elektronika götürüləcək, qalan bütün əşyalar qalır. Bura e, həyət evinin ön hissəsidir. Tam et daşla döşəmə hissəsidir. Həyətinə bir 2-3 maşın daxil ola bilər. Komunal xətləri, qaz, su, işıq, kanalizasiyası var. Qeyd edim ki, bu evin 2 kanalizasiya xətti var. Bura evin bisetqasıdır. Baxın, belə bir gözəl bisetqası var və burdan evin Arxa həyətdən keçmək olur və mərtəbə hündürlüğünə böyük bir zəmin sı vardır ki, buranı da istəsəz gələcəkdə ev kimi istifadə etmək olar. Yəni buranı ev kimi istifadə etsəsəz, artıq bu ev 7 otaq kimi istifadəyə yararlı ola bilər. Həyətin arxa hissəsi baxın belədir. Burana bağ-bağça heçə saxlanılıb, hardasa 3 sot 3 sot yarım torpaq sahəsində ev inşa edilir. 3 eyvanı var. Arxada yerləşən iki eyvan birbaşa duz gölünə baxır. Ev çox keyfiyyətlə tikilmiş bir evdir. Qardaşsa 2018-2019-cu illərdə inşa edilmiş bir evdir. Yəni həyətinə evin o vaxtdan indi təzədirilməyib. Yəni, yəni gördünüz kimi belə bir həyət yanı sahəsi var. Alt hissəsi isə baxın belədir. Burdan da gördünüz kimi mərtəbələr arası monolit betondur. Yəni buranı gələcəkdə ev kimi etmək imkanı var. Buranı mətbəx, buranı qonaq otağı və yataq otağı kimi istifadə edə bilərsiniz. Yəni, Hündürlüyə baxın, imkan verir ki, buranı otaq kimi istifadə edə bilərsiniz. Aşağı ara kəsmələr də, yəni podvalın ara kəsmələri cüt daşdır. Hər mərtəbəsi qeyd etdiyim kimi monolit betondur. Dəyərliz izləcilər, ev yerləşir masızər qəsəbəsində Mərkəzi ana prospekt yola yaxın yerdə, Əli Yağılov heykəlinə, Bravo marketə 1 saylı tam orta məktəbə yaxın məsafədə yerləşir. Ərazi olaraq hündür, təmiz havalı, ana yola yaxın yerdə yerləşir. Yaşayışa aid qeyd etdim ki, evdə hər bir şərait qurulub. Dəyərliz izləcilər, evin birinci mərtəbəsinin giriş hissəsi baxın belə də. Geniş foyerisi var. Bir dəqiqə dedim, mebellərlə birlikdə satılır. Hər mərtəbəsi monolit betondur. Burada yerləşir ev. Eyvan səsi. Hər mərtəbədə evin eyvanı var. 1-ci mərtəbədə və 2-ci mərtəbədə 2 eyvanı var. 2-ci mərtəbə qalxan pilləkənləri mərmərdəndir. Əziz izləcilər, bura evin 1-ci mərtəbə yerləşən belə bir qonaq otağıdır. Baxın, belə bir geniş qonaq otağı var. Gördüyünüz kimi təmir də əla vəziyyətdədir. Burda yerləşir evin sanuzeli. Sanuzeldə tam təchizatlı baxın. 1-ci mərtəbədə yerləşən evin mətbəxi. Mətbəx də normal genişlikdədir. Mətbəxdə yerləşən divan götürüləcək sadəcə. Baxın belə bir geniş mətbəxi var. 2-ci mərtəbəyə qalxdıqda, dəyərli izləyicilər, piləkanları qalxan kimi burda yerləşir evin həyəm otağı. Hər mərtəbədə hamam otağı var. Belə bir geniş hamam otağı var. Tam təchizatlı. Burda da dəyərliz izləcilər, evin arxaya, duz gölünə baxan eyvanı var. İkinci mərtəbədə yerləşir 3 yataq otağı. 1-ci yataq otağı. Və burda da divan götürüləcək. Hər mərtəbədə olan Yəni iki əşya götürüləcək, bir də elektrik avadanlığı. Qalan bütün avadanlıq qalır. Yaşağa tam hazır, paket sənəd, ipoteka edə yararlı bir evdir. Qiyməti dəyərli izləyicilər 99.000 dollarla satışa çıxarılıb. Real alıcı ilə qiymətdə razılışma olacaq. Və burada isə həyətin ön hissəsinə baxın, heyvanı yerləşir. Əlavə məlumat üçün zəng vurub maraqlana bilərsiniz izlədiyiniz üçün təşəkkürlər.